Sabahınız xeyir olsun. Bugün biz sizlərlə MİQ 2026 qəbula düşmüş sualların izahına baxaq. Deməli, belə bir sual verilib ki, C-nin qiyməti 3, yəni bu altı çevrənlər arzusunu 3 olaraq verib və böyük çevrənlər arzusunu əsasən biz o deyilən B-nin qiymətini tapa bilərik artıq. Bu tərəf 3-dürsə, eyni şəkildə bu da 3-ə bərabərdir, amma hələ ki o bizi gözləsin. Bu da radiusdur və həmçinin biz görürük ki, bu da radiusdur, böyük dairənin radiusudur və eyni şəkildə bu da radiusdur. Yəni, yuxarı tərəfin də radius olduğunu bilərəkdən biz aşağının da radius olduğunu görmüş oluruq və əslində burada bir bərabər yanlı, düzbucaqlı üçbucaq oldu. Yan tərəflər də bunlardır. Yəni, biz rahatlıqla deyə bilərik ki, bu R-dirsə, bu tərəf də R-dir. Yəni, biz buradan R-in kökdə 2 qatının əslində R üstə gəl 3 olduğunu deyə bilərik. Buradan da R-i ortaqlıq çıxardaq. Kök 2 çıxılsın 1 olsun. O da bərabərdir 3. Radiusu tapmaq istəyək. 3 bölünsün kök 2 çıx 1. İrrasionallıqdan azad edək. 3 vur kök 2 üstə gəl 1. Bölünsün 2 çıx 1. Bu da 3 kök 2 üstə gəl 3 eləmiş oldu. Yəni əslində bu uzunluğun qiyməti 3 kök 2 üstə gəl 3-dür. Bizdən isə BE-nin uzunluğu soruşulur. Yəni biz biləcəyik ki, bu tərəf 3-dür, radiuslar bərabər deyə. Deməli 3-dürsə 1-ə çıxır ki, bu tərəfə də 3 kökdə 2 qalmış ki, toplam cəm 3 kökdə 2 üstə gəl 3 olmuş. Ona görə də BE-nin qiyməti oldu 3 kökdə 2. Növbəti sualımıza keçək. Bu sualda da bizə adi şəkildə J2-nin qiyməti soruşulur. Yəni bütün qiymətləri gətirib yenə qoyduqda avtomatik olaraq J2-nin qiymətini tapa bilərik yəqin ki. F2-nin qiyməti bərabərdir 2J2. O da üstə gəlinsin. Buna 2 qoyanda 2 çıx 1, birbaşa 1 olmuş olur. J2-nin də qiymətini tapanda 4 üstə gəl 10. O da çıxılsın 2F2 olmuş olur. Və burada da biz əlimizdə sistem tənlik olaraq çox güman ki, F2 çıxılsın 2J2. O da bərabərdir 1 olur. Digəri də həmçinin J2 üstə gəlinsin 2F2. O da bərabərdir 14 olduğunu deyə bilərik. Buradan sistem tənliklə deməli, yuxarıdakına və aşağıdakına baxaq. Bunu sistem tənliklə həll edək. Yuxarıdakının hər tərəfini 2-yə vuraq. O da mənfi 4J2 üstə gəlinsin 2F2. O da bərabərdir 2 eləyir. Daha sonra bu ikisini tərəf-tərəfə çıxar. Tərəf-tərəfə çıxanda isə 5J2 o da bərabərdir 12 elədi. Buradan da J2-nin qiymətini 12 bölünsün 5, yəni 214 olaraq tapmış olduq. Növbəti suala keçək. Deməli, bizə şəkildə verilmiş düzaqlı 5 sayda konqrent kvadrat ayrılıqdır qeyd olunur və bizdən tangens ABC bucağı soruşulur. Deməli, biz birinci növbədə bilirik ki, rahat şəkildə baxanda görsənir ki, ABC bucağı demək, oradakı x deməkdir və həmçinin də bütöv olaraq tam dövr 180 dərəcədir. Yəni alfa, beta və x bucağının cəmi 180 dərəcədir. Bizdən isə sadəcə x soruşulur. X-i tapsam 180 minus alfa üstə gəl beta yaza bilərəm. Və buradan da hər tərəfini tangesləsəm, tanges x bərabərdir. Tanges 180 çıxılsın alfa üstə gəl beta deyə bilərik. O da bərabərdir. Tanges 180 çıxılsın, onda artıq bu ikinci rübə düşür, adını dəyişir. Artıq mənfi adını dəyişmir. Mənfi tangens alfa üstə gəl beta olaraq deyə bilərik. Yəni, biz buradan üçbucaqdan rahatlıqla tangens alfanı tapa bilərik. Qarşı katet bölünsün bitişik katet. Hər damanın ölçüsü bir vahid qəbul etsək 1, 1, 1. Yəni, damanın ölçüsünün nə olmasının verməyinə fərq yoxdur. Yəni, hər tərəf x də qəbul edə bilərsiniz, 1 də qəbul edə bilərsiniz. Heç bir fərq yoxdur. Yəni, bucaq suallarında tərəfin ölçüsünü tam qiymət olaraq qəbul etsəz daha rahat həll edə bilərsiniz. Şərtdə bucaq soruşulan suallarda. Tangens alfa bərabərdir 1 bölünsün 3. Tangens beta da bərabərdir 1 bölünsün 2 olur. Adi qaydada burada biz düsturun açılışını yazaq. Düsturun açılışı mənfi tangens deməli alfa mənfi tangens alfa üstə gəl tangens beta bölünsün 1 çıx tangens alfa bu tangens beta. Bu qiymətləri gətirib yenə qoyaq. Mənfi 3-də 1 üstə gəl 2-də 1. Mənfini qarşıya düşürdək, o bizi qarışdırmasın. Mənfini qarşıya düşürdək. Aşağıda da eyni şəkildə 1 minus 3-də 1 vur 2-də 1 və bunun da cavabı eləyir mənfi 1. Cavab elədi mənfi 1. Və biz bilirik ki,
bir tangens x bucağı nə vaxt -1 olar? Çünki bu biz tangens x-in qiymətini axtardıq, bunu -1 aldıq. Tangens x nə vaxt -1 olar? Təbii ki, x bucağı 135 dərəcə olarsa cavab -1 olar. Evet, sual keçir. Və hx, hy və hz nisbətləri bizə 3, 2, 5 nisbətinə verilibdir. Bu nisbətlərə əsasən biz sahəni tətbiq edə bilərik. Yəni x elə bil ki, 3 bucağın 3 dənə tərəfi var. Şəkil üzərində göstərək daha rahat başa düşün. Baxın, 3 bucağın 3 dənə tərəfi var. Bütün tərəflər üzərinə çəkilən hündürlükləri də qeyd edək. Deməli, hündürlüklərin bir nöqtədən keçməsi vacib deyil. Yəni, tutaq ki, bu şəkildə yaza bilərsiniz, heç bir fərqi yoxdur. Buradan x olan tərəfə çəkilən hündürlük hx olsun. Y olan tərəfə çəkilən hündürlük hy olsun. Z olan tərəfə çəkilən hündürlük də hz olsun. Biz burada sahələr üçün deyə bilərik ki, x vurulsun hx bölünsün 2, bərabərdir y vurulsun hy bölünsün 2, o da bərabərdir z vurulsun hz bölünsün 2 deyə bilərik. Və burada hx, y, z-in nisbəti 3 eyni hərflə olmasın, 3m bölünsün 2m, o da bölünsün 5m yaza bilərik. Amma ümumiyyətlə suallarda, hansı sualda ki, bu şəkildə nisbət soruşulur, hatırlayırsınızsa biraz əvvəl bucaq sualını da qeydlədim. Nisbət soruşulan suallarda məhsul daxil etməyinizə ehtiyac yoxdur, onsuz da cavab eyni gəlib nəticə alınasıdır. 3, 2, 5 olaraq qeyd edə bilərsiniz. 3, 2, 5 olaraq qeyd etsəm, mərkəzdəki ikilər onsuz da ixtisar gedir. X vurulsun 3, o da bərabərdir y vurulsun 2, o da bərabərdir z vurulsun 5 yaza bilərəm. Yəni, bunlarda 3, 2 və 5-in əkobunu tapmaq istəsəm, 3, 2, 5-in əkobu nə edər? Təbii ki, 30. 30 olması üçün x-in qiyməti nə olmalıdır? 10. Y-in qiyməti nə olmalıdır? 15. Z-in qiyməti nə olmalıdır? 6. Gətirib qiymətləri yerinə qoyarsınız. Perimetri tapanda bütün tərəflərin toplamı 10, üstəgəl 15, üstəgəl 6 və x və z-in fərqi soruşulur. Yəni 10 çıxılsın 6. Bu da bizə nə verdi? Məxrəcdə 4 alındı. Yuxarıda isə 31 bölünsün 4. Bu da 7,75 elədir. Evet, sualımıza. Bu suala baxaq. Bu sual nisbətən daha maraqlı sualdır. Çünki burada rast gəlmədiyimiz terminlər var. Bunun açıqlamasını verək. Biz də bilməliyik ki, n a ilə b-nin birləşməsi üstündə xətt, yəni bu şəkildə yazılır. Bizə əslində n u çoxluğu, o da çıxılsın n a ilə b-nin birləşməsi deməkdir. Və eyni şəkildə n a ilə b-nin kəsişməsi, bu şəkildə olan çoxluq, bu bizə n u çoxluğu, o da çıxılsın n a ilə b-nin kəsişməsi deməkdir. Bu məlumatlara əsasən indi gəlin bu sualı yazmağa çalışaq. Deməli, birinci növbədə u çoxluğu universal çoxluq deməkdir. Universal çoxluq, yəni a ilə b çoxluğunu özündə saxlayan bir çoxluqdur. Bu şəkildə a ilə b çoxluğunu göstərək. Deməli, birinci növbədə bizə bu verdiyi məlumata əsasən gətirib qiymətləri yeni yazaq. Bunun yerinə 7 yazsam, bərabərdir. U çoxluğunun yerinə 23 yazsam, 23-dən nəyi çıxsam 7 olar. 23-dən təbii ki, 16-nı çıxsam 7 olar. Əslində, A ilə B çoxluğunun birləşməsində 16 element olduğunu görmüş olduq. 16 element var. Kəşməyə bir x olaraq qeydləsəm, A-nın özündə toplamda 16 dənə element var. Bura 16 çıx x yazaram. B-də 15 dənə element var. Buna isə 15 çıxılsın x yazaram. Yəni, əslində 16 çıx x üstəgəl x üstəgəl 15 minus x mənə 16 dənə element olduğunu bildirir. Buradan da 16'lar islah gedər. X də bərabərdir 15 olduğunu tapmış olduq. Yəni, kəşmədəki elementlərin sayı 15 dənədir. İndi baxın, gəlin bu soruşulanı tapaq. Yenə bildiklərimizi gətirib yenə yazaq. Yəni, bu soruşulan lazımdır bizə. O da n a kəşmə b. Bu da bizə nəyi verir? U çoxluğu, yəni 23. O da çıxılsın. A ilə b-nin kəşməsini biz 15 tapdıq. 23 çıx 15. Bu da elədir 8. Çox maraqlı sual idi. Ümid edirəm ki, bu qaydalar da sizin yadınızda qalar. Növbəti suallarda istifadə etmək lazım gələrsə. Gəlin bu suala baxaq. Amma burada şəkil biraz aydın çəkilməyib. Mən şəkli bir daha özünü çəkmək istəyirəm. Daha sonra sualın izahına baxaq. Deməli, şəkli bu formada göstərək.
Bizə verilən formulada ki, hündürlük 3-dür, səhvləməmirəmsə 3 hündürlüyə qədər dolubdur və belə deyir. Hündürlük 3-dür. Bu tərəfdə də 3 var və suyun dolma hissəsi də bu 3 olan hissə qədərdir. Yəni dolduğu hissə budur. Bildiyimiz məlumat bunlardır. Daha sonra sualda dairənin radiusunu bizə veribdir. Dairənin radiusu 6-ya bərabərdir. Dairənin radiusu 6-dırsa, baxın, mərkəzi bu şəkildə qeyd edək 6 olaraq göstərək. Mərkəzi bu şəkildə 6 olaraq qeyd edəsək, daha sonra radiuslarını da bu şəkildə göstərək. Elə bil ki, biz bu tərəfin 3 olduğunu bildik. Bax, bu tərəfdəki qaldırılan hündürlük elə bil ki 3-dür. Su bu qədər qalxıbdır. Və bütöv məsafə isə 6-ya bərabərdir. 6-ya bərabərsə buna da 3 qalır. Təbii ki, eyni şəkildə mən bunu birləşdirsəm, bu da 6-ya bərabər olduğunu deyə bilərik. 6-ya bərabər. Eyni şəkildə bu formada birləşdirsəm, deyə bilərik ki, bu 6-ya bərabərdir. Biraz qələmin boyutunu kiçildək. Bu da 6-ya bərabər olduğunu deyə bilərik artıq. Deməli, biz burada nəyə diqqət elədik? Baxın, ədədlər sizə diqqətinizi çəkməlidir ki, birində 3 var, radius 6-dır. Yəni, bunlar təsadüfdən alınmır. Radius 6-dır, yuxarı məsafə 3 qaldısa, burada əslində eyni şəkildə bu bucağı da 30 dərəcə olduğunu deyə bilərəm. 30-60-90 dərəcəli bir bərabər yanlı, 30-60 30 dərəcəli, yəni 30 dərəcəli bir bərabər yanlı üçbucaq yarandı. Oturacağındakı bucaqlar 30 dərəcə, təpə bucağı da 120 dərəcə olan bir bərabər yanlı üçbucaq yarandı. Təpədəki bucağımıza da 120 dərəcə deyək, radiuslarımız da 6-ya 6-dır və son. Bir bərabər yanlış bucaq yarandı. Və bizdən istənilən nədir? Buradakı həcm tapmaq. Bunun sahəsini tapmalıyıq. Bu məsafəni də bizə 10 olaraq veribdir, şərtdə göstəribdir. Deməli, biz bu hissənin sahəsini tapa bilsək, alınan cavabı 10-a vurmaqla artıq suyun həcmini tapmış oluruq. Yəni, təbii ki, o hissənin sahəsini tapmaq üçün bəlkə də bu şəkil sizi qarışdırır. Normal şəkildə kimi göstərməyə çalışaq. Baxın. Normal şəkildəki kimi göstərək. Elə ki, dairə sektoru var orada. Həmin dairə sektorunun sahəsini tapmaq lazımdır bizə. Baxın, bizə lazım olan hissə əslində, baxın, bu tərəfin sahəsini tapmaqdır. Və bu tərəfin sahəsini tapmaq üçün də təbii ki, dairə sektorundan o üçbucağın sahəsini çıxmamız kifayət eləyəzdir. Qeyd elədik ki, bu 30 dərəcədir və bu da 30 dərəcədir. Bunlar 30 dərəcə olduğuna görə təpədəki bucağa da 120 dərəcə qalır. 120 dərəcə qalır və 120 dərəcə dairə sektorundan, yəni pi vurulsun, r-in kvadratı, radiusumuz 6-ya bərabərdir axı. Pi vurulsun, 6-nın kvadratı vur 120, bölünsün 360, 120 dərəcə dairə sektorundan çıxmaq lazımdır. Həmin o 120 dərəcəli bərabər yanlı üçbucağın sahəsini 6 vur sinus 120 bölünsün 2. Və bunun sahəsini çıxırıq. Bu da bizə 36 bölün 12 pi. Səhvləməmsə 12 pi, o da çıxılsın. Sinus 120 kökdə 3 bölü 2-dir. Gətirib qiymətini yenə qoyanda bu da eləyir 9 kökdə 3. 9 kökdə 3 bizə qalan bu da artıq. Bizim həzm soruşulur. Pi-nin qiymətinə şərtdə 3 olaraq veribdir. Həzmi tapanda 10 vurulsun, otacaq. Alınan bax bu sahədir. Onu vurmalıyıq bu sahəyə. O da elədir 112 vurulsun 3, çıxılsın 9 kökdə 3. 360. Çıxılsın 90 kökdə 3 tapmış olduq. Yox, 12 3-ə vurdum. 90 kökdə 3 bəli. Növbəti sualımıza keçək. Bu da əslində çox rahat bir sualdır. Yəni 2 dənə fiqur verilibdir. Yəni nə olur olsun biz bilməliyik ki, fiqur yəni bu daxildəki su başqa fiqura tökülərsə, həzm dəyişməz. Ona görə biz buradakı suyun həzmini tapaq. Buradakı suyun həzmini tapsaq əgər oturacaq, vurulsun hündürlük, o da vurulsun 6. Oturacağın sahəsini vurduq. Hündürlüyü niyə 6 götürdüm? Bir saniyə. Deməli biz burada bu tərəf hündürlüyümüz x-dir. Oturacağın uzunluğu 21-dir. Eni isə 6-ya bərabərdir. Yəni həzmini tapmaq üçün nə etməliyik? Təbii ki, 21-i vurmalıyıq 6-ya, onu da vurmalıyıq x-ə. Bərabərdir. Yenə də bu hissəyə baxın. Oturacağın eni var, uzunu var, hündürlüyü var. Yəni biz əslində 7-ni vururuq 6-ya, o da vurarıq x-də gəl 4-ə. Buradan da hesablamalar apardıqca görürsünüz ki, x bərabərdir 2 alınır. Növbəti suala keçək. Maraqlı bir sualdır. Deməli, otacaqlar verilmiş bir trapesiya var. Trapesiyanı biz bu şəkildə YF xəttinə uzatsaq əgər və YF də paraleldir AD, mütləq bu diqqətimizdə qalsın. YF AD-yə paraleldirsə, təbii ki, biz burada bucaqlardan istifadə edə bilərik.
və həmçinin də A-yə və B-yə tənbələnmə bu şərti axtardım mən də. Buna bir alfa, buna bir alfa yazsam, buna bir beta, buna da bir beta yazsam, çarpazlığa görə artıq digər bucaqlara da buna beta yaza bilərəm. Buna isə alfa yaza bilərəm. Əslində mən bu tərəf ilə bu tərəfin eyni şəkildə bununla da bunun bərabər olduğunu görmüş oluram. Yəni düzdə uçbucağı üçün möhtəşəm üçlüyünü görmüş ola bilərik. Artıq bu xəttdə paralel olduğuna görə otacaqlara məcburən orta xətt olur. Çünki yan tərəfləri yarı-yarıya bölmüş olur. Və mən bunun birinə x olaraq qeyd etsəm və buna birinə x olaraq qeyd eləsəm, x üstəgəl 5 əslində 2 üstəgəl 15-in yarısıdır. Buradan da x bərabərdir 3/5 alınır. X bərabərdir 3/5 alındı. Ona görə eyni şəkildə bu da x-ə bərabərdir, bu da x-ə bərabərdir. AB-nin toplam qiyməti elədi 7. Evet, sual keçək. Bu suala baxaq. Deyir ki, tənliyin köklərindən biri 2 üstəgəl i olarsa k-nı tapın. Əgər tənliyimizin köklərindən biri 2 üstəgəl i-dirsə, digər kökü bilmirik, amma köklər hasilini bilirik. Digər kökə bir x2 olaraq qeyd edək. O da bərabərdir 7i üstəgəlsin 9 olaraq yaza bilərsiniz. Çünki köklər hasili biz bilirik ki, sərbəst həddin əmsaldakı 1 olan nisbəti idi. Buradan x2-ni taparıq. 7i üstəgəlsin 9, o da bölünsün 2 üstəgəl i-dir. Bunu irrasionaldan azad etməlisiniz. 2 üstəgəl i vurulsun 2 çıx i. Digərini də 7i üstəgəl 9 vurulsun 2 çıxılsın i yazarsınız. Məxrəcdə 4 çıx i-nin kvadratı alınır. Yuxarıda isə 7i kvadratı, bıraq səhvimiz olmasın. Mənfi 7i kvadratı, o da üstəgəlinsin 14i, üstəgəl 18 çıx 9i yazarsınız. Bu da bərabərdir. Məxrəc 5 elədi. Yuxarıda müsbət 7, üstəgəl 14i, üstəgəl 18 çıxılsın 9i elədi. Bu da bizə 25 çıxılsın 5i, 25 üstəgəl 5i-ni verdi. Onu da 5-ə böləndə 5 üstəgəl i alındı. 5 üstəgəl i alındı, bəli. İndi bizə deyir ki, k-nı tapın. Artıq biz bilirik ki, k demək nə deməkdir? Köklərinin cəmi deməkdir. Yəni, x1 ilə x2-nin cəminin mənfisi deməkdir. Və eyni şəkildə köklərindən biri bəllidir. 2 üstəgəl i-dir. Digərini isə biz tapdıq. 5 üstəgəl i-dir. Bu da bərabərdir mənfi k. Buradan da k-nı tapanda 7 üstəgəl 2, yəni mənfi 7 çıxılsın 2 i olduğunu deyə bilərik artıq. Evet, suala keçək. Deməli, belə bir tənklər, bərabərsizliklər sistemi verilibdir və bu bərabərsizliklər sistemini həll etmək lazımdır. Deməli, birinci növbədə burada baxaq ki, bərabərsizliklər sistemini intervalda qeyd etmək lazımdır. Hər birini tək-tək 4 və 8 qiymətlərini yazaq. Bu 4 olsun, bu da 8 olsun. Birinci tənliyimiz üçün 4 cüt kökdür. İntervalda yerləşəcək. Cüt kökün anlamı odur ki, sol və sağ tərəfi eyni işarə olmalıdır. 8-in sağında qiymət qoysaq bu mənfi, müsbət və bu tərəf yenidən müsbət olur. Eyni şəkildə digərində intervalda yerləşdirək. Bizim köklərimiz mənfi 4 və müsbət 2-dir. Burada da mənfi 4 müsbət cüt kökdür. Yeni də onun sağı və solu eyni işarə olasıdır. 2-nin sağında mənfi, müsbət və müsbət olduğunu deyə bilərik. Bizdən mənfilər, bunun üçün mənfilər soruşulur. Yəni bu tərəf soruşulur və burada qapalı olduğuna görə mənfi 4 kökünü qətiyyən unutmaq olmaz. Əlavə olaraq digərində isə bizdən müsbətlər soruşulur. Müsbətlər isə bu aralıqdır və burada 4 kənar kökdür. Bu ikisinin kəşfməsinə biz baxmalıyıq. Kəşfməsinə baxanda isə hər ikisinin kəşfməsini gəlin bir intervalda göstərək, daha dəqiq olsun. Deməli, birincinin kəşfməsi 4 açıq kökdür. Elə bil ki, 2 qiymətini göstərək. 2-ni, 4-ü, 8-i göstərək. Buradakı mənfi 4-ü əlavə kök olaraq götürərək onu qarışdırmayaq, fikrimiz dağıtmasın. Deməli, biz baxdıq ki, birinci növbədə mənfi 2-nin sağındakı bütün qiymətlər ödənər. Daha sonra mənfi sonsuzluqdan 4-ə kimi və 4-dən 8-ə kimi qiymətlər ödənir. Sadəcə 4 açıq kökdür, daxil deyil. Bunu nəzərə almalısınız və eyni şəkildə 4 daxil deyil və 8 qiyməti daxil deyil, lakin 2 qiyməti daxildir və əlavədə mənfi 4 qiyməti daxil olan kökdür. Ödənən qiymətlərimiz onda nə olur? 2-dən 4-ə kimisi 4 açıq interval, 2 qapalı, birləşmə 4-dən 8-ə kimisi 8 açıq interval
və əlavə də bir dənə də birləşmə yazaq. Birləşmə əvvəldəki -4 kökü də əlavə olaraq götürülməlidir. Və bu daxil olan köklərin sayı soruşulur. Bir-bir yazaq. -4, 2, 3, 5, 6, 7. Daxil olan köklərimiz bunlardır. Yəni 6 dənə qiymət olmuş oldu. Növbəti sual keçək. Bu şəkildə suallar üçün görkəmli limitə gətirməyə çalışaq. Yəni necə? Bizim limit üçün bir dənə bildiyimiz qayda var ki, 1 üstə gəlinsin AX, üstünə də 1 böl AX yazıramsa, bunun cavabı x yaxınlaşanda sonsuzluğa limit olarkən cavabı y olaraq götürülür. Yəni sadəcə bu qaydaya əsasən indi bu sualı yazmağa çalışaq. Birinci növbədə bunu budaqlı bölmə ilə bölək görüm nə alınır. Budaqlı bölməyə vaxt sərf etməmək üçün 2x çıxılsın 3-ü kəsrin sürətinə yazın. Hər zaman məxrəc birinci növbədə kəsrin sürətinə yazın. Və sonra üzərinə gəlsən 1 eləyə, təbii ki 4. Bölünsün 2x çıxılsın 3. Bu da bizə 1 üstə gəlsin 4 bölünsün 2x minus 3-ü vermiş oldu. İndi həmin ifadəni baxın, indi bu formaya gətirməyə çalışacağım. Yəni necə? 1 üstə gəlinsin 4 bölünsün 2 çıxılsın 3 üstündə 2x minus 3 bölünsün 4 yazıram. Yəni bu ifadəyə gəldi artıq. Sadəcə biz bu ifadədə özümüzdən əlavə belə bir ifadə artırmışıq. Onu ləğv etməliyik. Ona görə mötərizəyə alıb 4 bölünsün 2x minus 3 yazıb təzədən bunları hesab edək ki, kəsrin anlamı dəyişməsin. Bir də misalın əvvəlindəki x plus 1 bölünsün 2-ni yenidən qaytarıb yerinə yazdıq. Bu ifadə qeyd etdiyim kimi bütövlükdə bu ifadəmiz bizə y-ni vermiş olur. Bu ifadə bizə y-ni verdikdən sonra y üstündə 4 və 2 də ixtisar gedir. Y üstündə limit x yaxınlaşanda sonsuzluğa qalan 2-ni buradakına vurub açım. 2x üstə gəlinsin 2, aşağıda isə 2x minus 3 eləmiş olur və x yaxınlaşanda sonsuzluğa biz bilirik ki, əmsalların nisbətləri götürülür. Yəni y üstündə 2 bölünsün 2, bu da bizə y üstündə 1-i vermiş oldu. Növbəti sualımıza keçək. Növbəti sualımıza baxaq. Demək, bu sualda bizə belə bir ifadə verilib və qiymətlər çoxluğu istənilir. Və birinci növbədə kvadratik bir tənlikdir. Kvadratik tənlik üçün qiymətlər çoxluğunu tapmağa çalışaq və bunun üçün biz bilirik ki, təpə nöqtəsinin ordinatı tapılır. N bərabər 4AC çıxılsın 1 kvadratı bölünsün 4A üstündən istifadə edirik. 4 vurulsun -1. O da vurulsun C-nin qiyməti 23. O da çıxılsın 4-ün kvadratı 16 bölünsün 4 vur -1, yəni -4 olmuş oldu. Bunun hər tərəfinə -4-ə bölək, o da 23 üstə gəl 4, yəni 27 elədi. Beləliklə, əslində bu ifadə y bərabərdir, -2 üstündə 3-cü dərəcədən 27 elədi. Yəni bizim tapdığımız bu qiymət, ona diqqət edək ki, bu kvadratik tənliyin ən böyük qiyməti olmuş oldu. Yəni ala biləcəyi ən böyük qiymət bu şəkildə 27 olmuş oldu. Bu da bizə -2 üstündə 3-ü vermiş oldu, yəni -8 olduğunu deyə bilərik. Yəni bu ifadənin aldığı qiymət -8 oldu. Və bu kvadratik tənliyin aldığı ən böyük qiymət əgər 27 oldusa, yəni bu 27-dən sonra 26 da ala bilər, 25 də ala bilər, 24, 23 ta ki 8 də ala bilər. Məsəl üçün 8 də ala bilər. Bu qiymətləri alsa, məsələn 8 də ala bilər, hətta 1 də ala bilər. İki qiymətdə bir şey göstərmək istəyirəmsə, əgər 8 olsa, -2 üstündə 3-cü dərəcədən 8 yazaram. Bu da nə edir? -2 üstündə 2, yəni -4-də 1. Eyni şəkildə -2 üstündə 1 yazaram. Çünki 3-cü dərəcədən 1-dən elə 1 çıxır. O da -2-də 1. Yəni bu ifadəyə diqqət edin. Nə olur olsun, yəni sıfıra çox yaxınlaşır, amma əsla və əsla sıfırı keçib müsbət qiymətlər almaz. Belə deyə bilərsiniz ki, bu bir üstü funksiyadır. Üstü funksiya müsbət qiymətlər alır və müsbəti mənfiyə vuranda hər zaman mənfi eləyir. Və bu ifadə sıfıra çox yaxınlaşır, amma sıfır qiymətini almır. Olacağı ən kiçik qiymət -8 olmuş oldu və -8-dən sıfıra kimi bütün qiymətlər alar. Amma sıfırın özünü heç vaxt almaz. -8-də biz gördük ki, x-in bu funksiyanın 27 qiymətində y -8-i almış oldu. Növbəti suala keçək. Növbəti sualımıza baxaq. Belə bir sual verildi. Tənliyin köklərinin cəmi bizdən soruşulur. Deməli, bu suallar üçün maraqlı bir yol deyim sizə. Buna da m olaraq, buna isə birinə n olaraq qeyd edək. Deməli, 3m'in kvadratı minus 4m bir dəqiqə, n hərfə demişəm. Buna isə n deyək. 4m'in
O da üstə gəlinsin n'in kvadratı bərabərdir 0. Bu şəkildə yazdıqdan sonra bunun vurğularını ayıra bilərsiniz. 3m, n və n yaza bilərsiniz. Qarşısına mənfi qoyanda, çarpaz vuranda mənfi 3m'in, toplayanda mənfi 4m'in eləyir. Yəni, bunun vurğuları ayrılmış formasında 3m minus n, bir də m minus n bərabərdir 0-dır. Və köklərini tapsaq əgər 3m bərabərdir n və n bərabər n alınır. Yəni, loqaritma 3 əsasından x plus 1 bərabərdir. Loqaritma 3 əsasından 2x plus 1. Buradan əsasda eyni olduğuna görə x plus 1 bərabərdir 2x plus 1. Buradan da x bərabərdir 0 alınır. Köklərimizin biri bu oldu. Keçək digərinə. Digər kökümüzə baxanda isə 3m bərabərdir n alınır. Yəni, m'in qiyməti hansı idi? Loqaritma 3 əsasından x plus 1-in 3 qatı bərabərdir. N'in qiyməti isə loqaritma 3 əsasından 2x plus 1 eləmiş oldu. Və biz əslində burada x plus 1-in 3 qarşıya gəldikdə x plus 1-in kubunun 2x plus 1-ə bərabər olduğunu deyə bilərik. Burada kub düsturu ilə açsaq, x-in kubu üstə gəlinsin, 3x kvadratı üstə gəlinsin. 3x üstə gəl 1 bərabərdir, 2x üstə gəl 1, hər tərəfdən 1-lər gedər. X-in kubu üstə gəl 3x kvadrat, üstə gəl x bərabərdir 0 və hər tərəfini yenidən x-ə bölək. X kvadrat üstə gəl 3x üstə gəl 1 bərabərdir 0. Diskriminant 9 çıx 4 bərabərdir 5 eləyir. Köklərini tapmaq istəsək, köklərdən biri mənfi 3 üstə gəl kök 5 bölünsün 2-dir. Digər kökümüz isə mənfi 3 minus kök 5, o da bölünsün 2. Təbii ki, digər kök ödənmir. Çünki digər kök bu loqaritmanın əsasının mənfidir. Amma birinci kökümüz ödənir. Bu loqaritmanın əsasını mənfi etməz. Və həmçinin ödənən köklərdən biri də 0-dır. Köklər sayı sorursaydı bu ikisini götürərdik. Çünki burada da hər tərəfini x-ə böləndə, daha doğrusu bunun da hər tərəfini x-ə böləndə buradan da 0 deyə əlavə kök gəldi. Yəni o 0 kökünü bir dəfə saymaqla köklər sayını sorursaydı 2 götürərdik. Amma köklər cəmini soruşduğuna görə 0 ilə bu iki kökün cəmi elə mənfi 3 üstə gəl kök 5 bölünsün 2 olduğunu deyə bilərik. Növbəti suala keçək. Evet, sualımıza baxaq. Deməli, fx cüt funksiya olduğu qeyd olunur və bizdən bu şəklin şərtini soruşur. Biz ümumiyyətlə bilməliyik ki, cüt funksiya olarsa, əgər fx funksiyası cüt funksiyası, mənfi a-dan a-yədək olan fx funksiyası üçün biz 2 qatı fx sıfırdan mənfi a-dan sıfıra və ya 2 qatı deməli, sıfırdan a-ya olduğunu deyə bilərik fx-in. Belə bir qaydamız var. Əgər bu funksiya, qarşıda qeyd edeyim, cüt isə, əgər bu funksiya tək isə, mənfi a-dan a-ya fx funksiyası təkdirsə, cavab sıfırdır. Tək isə. İndi bu qaydaya əsasən, biz artıq bu hissədə rahatlıqla deyə bilərik ki, əmsalı 2 ilə nəzərə alaraqdan 2 vurulsun, misalın özündəki 2 ilə nəzərə alaraqdan sərhədlərimiz 0-dan 5-ə fx olduğunu deyə bilərik. Və bu gx funksiyası tək funksiyadır. Tək funksiyanın cavabı 0 edildiyi görə, 0-3-ə bölünən mahiyyəti dəyişmədiyinə görə elə 0 olaraq qeyd edə bilərik. Üstə gəlinsin integral mənfi 5-dən 5-ə 4. Bunu artıq hesablayaq. Gətirib qiymətlərimizi yerinə qoyaq. 4 vurulsun, bunun qiymətini bizə şərtdə 12 olaraq veribdir. 4 vur 12 üstə gəlinsin. Digərində 4x ibtidaisi. Sərhədlərimiz mənfi 5-dən 5-ə, bu da 48 üstə gəlinsin, 20 çıx mənfi 20. Bu da elədir 88. Evet, sualımıza keçək. Bu sualda bizə deyir ki, inteqralli hissələrin sahələri bərabərdirsə, m-i tapın deyir. Deməli, rəngli hissələrin sahələrini yazarkən nəzərə alın ki, aşağıdakı hissə mütləq ki, inteqralının qarşısına mənfi qoyulur. Çünki sahənin mənfisi olmur. Amma inteqralın mənfisi olur. Aşağıdakı hissədə sahə mənfi alınmasın deyə mütləq ki, qarşısına mənfi qoyaraqdan qeyd olunmalıdır. Yəni, mənfi inteqralımız 0-dan 2-yə x kvadratı çıxılsın 2x bərabərdir integral 2-dən m-ə x kvadratı çıx 2x. Bunun ibtidaisini tapmamız bizə kifayət edir. Mənfi x-in kubu bölünsün 3, o da çıxılsın x-in kvadratı bərabərdir 2-dən sərhədlərimizi yazmaq istəyir.
Mötərizə yazaq ki, qarışmasın. Qarşıda isə sərhədlərimizi 0-dan 2-yə, o da bərabərdir. Yenə də x-in kubu bölünsün 3, çıxılsın x-in kvadratı. Sərhədimiz 2-dən m olaraq qeyd edək. Qiymətləri yenə yazaq. -8 bölünsün 3, üstə gəlinsin 4. 0 qoyanda mahiyyəti dəyişmir. Digərini də eyni şəkildə deməli 2-dən m. M-in kubu bölünsün 3, o da çıxılsın m-in kvadratı, o da çıxılsın 2-ni yenə qoysam 8 bölünsün 3, üstə gəl 4 olar. Qarşıda mənfi olduğuna görə getdi. Və buradan da gördüyümüz kimi -8 bölücülər, -4, müsbət 4-lər gedir. Və yekunda m-in kubu, o da bölünsün 3, çıxılsın m-in kvadratı bərabərdir 0. M kvadratı ortaq vuruq çıxarsam 3-də 1. M, o da çıxılsın 1 bərabərdir 0. M bərabərdir 0, M bərabərdir 3 alınır. Təbii ki, m-in qiyməti 0 deyil. 2-nin sağında olduğuna görə mütləq ki, 3 olmalıdır. Ona görə m-in qiyməti elədir 3. Evet, sual keçək. Bu sualda bizə isə binom açılışındakı tam ədəd soruşulur. Tam ədəd tapmaq üçün təbii ki, yəni bunun açılışındakı dərəcələrini nəzərə alaraqdan tam bir həddi soruşulur, yəni açıq-aşkar. Belə suallarda qaydamız o idi ki, buradakı 3 və buradakı görünməz olan 2-nin əkobu tapılır. Yəni əkobu baxırdıq ki, 3 və 2-nin əkobu təbii ki 6 eləyir. Deməli, əslində 6-nın bölənlərindən götürə bilərik. Yəni bu sualda ya kombinizon ondan 4-ü tapmalısınız, ya da kombinizon ondan 6. Yəni ondan 4 və ya ondan 6-nı taparkən, yəni bu zaman artıq biz tam həddini tapmış oluruq. Əgər ondan 4-ü hesablasaz, görərsiniz ki, ondan 6-nı birinci hesablayaq, görün olmadığını göstərək. 3-cü dərəcədən kökdə 2 üstündə 4 yazaram. Bir də vurulsun, 1 bölünsün, kök 2 üstündə 6 yazaram. Və gördüyümüz kimi buradakı 4 3-ə bölünmədiyinə görə kombinizon 10-cu dərəcədən 10-cu qüvvətdən 6 götürə bilmədik. Ona görə keçək digərini yoxlayaq. Digərini yoxlasaq artıq kombinizon ondan 4-ə baxaq. Bunu da baxarkən 3-cü dərəcədən kökdə 2 üstündə 6 vurulsun. 1 bölü kök 2 üstündə 4 yaza bilərsiniz. Bu da bizə kombinizon 10 vur, 9 vur, 8 vur, 7 bölünsün 24. Bu da vurulsun 2 üstü 2, yəni 4 eləmiş olur, vurulsun. Bu da 1 bölü 4 elədi. Beləliklə 72-ni 24-ə böldük. 3, 3, 7, 21, ona vurduq 210. Yəni cavab elədi 210. Evet, suala keçək. Bu sualda ABC üçbucağında A təpəsindən çəkilən AD parçası BC tərəfini BD-nin DC-yə nisbəti 2/1 olacaq nisbətdə bölür və C təpəsindən çəkilən CE medianı AD parçasına hansı nisbətdə bölər deyə bir sualdır, maraqlı sualdır. Bu şəkildə birinci AD parçasını qeyd edək. AD parçası, bu da bizə BC nöqtəsi olsun və daha sonra ki, C təpəsindən çəkilən CE medianı, bu da olsun CE medianı. Qarşı tərəfi yarıya böldü və AD parçasını hansı nisbətdə böldüyünü bizdən soruşur. Birinci növbədə D təpəsindən çəkilən bir xəttdir. Baxın, D təpəsindən YC-yə bir dənə paralel xətt N desəm və daha sonra nisbətləri də bu tərəfə qeydləsəm, bura bir M yazım, burada bir 2M yazım. Eyni nisbətlər Fales teoreminə görə fərqli şəkildə, fərqli adlarla bu tərəfə də göstərə bilərəm. Buna bir N yazım, buna da bir 2N yaza bilərəm. Daha sonra biz bilirik ki, bu xətt mediandır deyə. Eyni şəkildə bu tərəf 3N olduğuna görə Y-dən A-ya kimi olan xəttdə 3N deyə bilərik. 3N deyə bilərik. Və salam, artıq Fales teoreminin ikinci bir qolu da bu tərəfdə yaranıbdır. Bu tərəfdə də eyni şəkildə biz başqa bir hərflə buna bir A yazaram, buna da bir 3A yazaram. Nisbətləri buna bir K olaraq qeyd edək. AK-nın KD-yə olan nisbətini də 3A-nın A-ya nisbəti, 3-ün 1 olaraq nisbəti yaza bilərik. 3-ün 1-ə nisbəti olaraq qeyd edə bilərik. Evet, suala keçək. Bu sualda 8 çıxılsın 2 qız çıx x kvadratda. Bərabərçi ödəyən tam ədədlərin cəmini tapın. Deməli, 8 çıxılsın 2 qız minus x kvadratda. Kök 6 bir ifadədir, böyük bərabər 0 olmalıdır. Və kök 6 ifadəni biz nəyə bölsək cavab mənfi eləyər? Təbii ki, kök 6-nı biz mənfiyə bölsək cavab mənfi eləyər. Ona görə də x kvadratda çıxılsın 4 qız çıx 5-i sadəcə kiçik 0 götürmək lazımdır. Bunun vurğularını ayıraq. X kvadratda üstə gəl 2 qız
çıx 8 kiçikdir bərabərdir 0. Köklərimiz x üstə gəl 4, x minus 2 kiçik bərabər 0. Mənfi 4 və 2 bizim tənliyimizin kökləridir. Əlavə olaraq digərini yazaq. Bunu da vurğularına ayıraq. X minus 5, x üstə gəl 1. O da kiçikdir 0. Köklərimiz mənfi 1 və 5 olmuş olur. Mənfi 1 və 5 olduqdan sonra deyək ki, bərabərsizliyi ödəyən tam ədədləri tapın. Birinci növbədə bu bərabərsizliklərin kəşfməsini qeyd edək. Mənfi 4, 2, mənfi 1 və 5 nöqtəsini qeyd edək. Mənfi 4 qapalı, içi dolu dairə, 2 qapalı. Eyni şəkildə mənfi 1 açıq, 5 açıq dairə şəklini göstərək. Mənfi 1 ilə 5 aralığı, eyni şəkildə mənfi 4 ilə 2 aralığını göstərək. Bu iki rəngin kəşfməsi də bizə mənfi 1, 2 aralığı olmuş oldu cavabımız. Mənfi 1, 2 aralığı. Sadəcə buradakı incə detal nədir? Çox müəllimin gözündən qaçan məqam nə olub? Buradakı mənfi 4-ün qapalı olmasını unudub təəssüf ki, müəllimlərimiz. Burada mənfi 4 kəsrin sürətini sıfıra çevirir və bu ifadənin sıfıra bərabər edən kök olduğuna görə əlavə kök kimi də mütləq o nəzərə alınmalıdır. MİQ imtahanında ən çox sizin diqqətinizi yoxlayırlar əziz müəllimlər. Yəni çox diqqətli olaraq suallara baxmalısınız. Mənfi 1 köklərimizdə elə bir ki, bir yazaq. Köklərimiz mənfi 1 ilə 2 arasındakı köklərimiz 0, 1, 2 və də mənfi 4. Bunları cəmləsək edər mənfi 1. Növbəti sualımıza keçək. Bu şəkildə bir ifadə olarsa, mn plus 1 bölü mn şəklində soruşulur. Rahat sualdır. Bunların tərəf-tərəfə hasil tapmaq bizə kifayət edir. M üstə gəl 1 bölü n, o da vurulsun, n üstə gəlinsin 1 bölü n, o da bərabərdir 5 vur 3 yaza bilərik. Mn üstə gəlinsin, yəni m-i 1 bölü m-ə vuranda təbii ki 1 qalır. 1 bölü n-i n-ə vuranda da bu da bizə 1 verir. 1 bölü n-i 1 bölü m-ə vuranda isə 1 bölü m-in şəklində yaza bilərik. Bərabərdir 15. Bizdən istənilən isə m üstə gəl 1 bölü m bərabərdir 15 çıx 2, yəni 13 olmuş oldu. Növbəti suala keçək. Bu sualda tənliyinin sinus x vur kosinus x sıfırdan kiçik olduğu şərtinə deyən həllini tap deyir bizə. Mütləq ki, burada nəzərə almalıyıq ki, məxrəc sıfırdan fərqlidir. Məxrəc sıfırdan fərqlidirsə, yəni belə deyək ki, kosinus x fərqlidir mənfi sinus x-dən. Belə deyək də, tangens x də fərqlidir mənfi 1-dən. İndi burada sağ tərəfdə tangens olduğuna görə, bunu da tangeslə ifadə etmək istəsə, hər tərəfinə kosinus x-ə bölsəm, 1 çıxılsın, sinus x bölünsün, kosinus x, o da bölünsün, 1 üstə gəlinsin, sinus x, o da bölünsün, kosinus x, o da bərabərdir, tangens x olar. Və bu da bizə düstur verir ki, 1 minus tangens x bölünsün, 1 üstə gəl, tangens x, o da bərabərdir, tangens x elədir. Tənasüb kimi vurub açsaq, 1 minus tangens x, o da bərabərdir, tangens x vurulsun, 1 üstə gəl, tangens x-dir. 1 minus tangens x bərabərdir, tangens x üstə gəl, tangens kvadratı x. Burada da tangens kvadratı x üstə gəl, 2 tangens x çıxılsın, 1 bərabərdir 0. Diskriminant bərabər 4 üstə gəl, 4, 8 elədir. Köklərimizi tapanda tangens x köklərdən biri tangens, hər iki kök tangens aiddir axı. Tangens x1 deyək, mənfi 2 üstə gəlinsin, 2 kök 2 bölünsün 2. Bu da bizə kök 2 çıx 1 eləyir. Digər kökdə təbii ki, bunun əksi olar. Tangens x2-ni də tapsam. Mənfi 2 çıx kökdə 2 yazaq, çünki qarşılayın, bu da bölünsün 2. Bu da mənfi 1 çıx kökdə 2 eləyir. Bizə şərtdə qeyd edir ki, sinus və kosinusun hasili sıfırdan kiçik olsun. Sinus və kosinusun hasili sıfırdan kiçikdirsə, biz artıq deyə bilərik ki, o da belə deyək də, bunu yəni hər tərəfinə tutaq ki, kosinus x-ə bölsəm, hər tərəfinə kosinus x-ə bölsəm, bu da mənə tangens x kiçikdir 0 şərtini verir. Tangens x sıfırdan kiçik olan şərti də hansıdır? Təbii ki, bu. Mənfi 1 minus kökdə 2. Bunu da həllini yazsaq, x bərabərdir. Arc tangens mənfi 1 minus kök 2 üstə gəl pk olmuş oldu. Növbəti suala keçək. Bu suala baxaq. Bu sualda yəqin ki, qrafiki sualın şərtində çox güman ki, verməyiblər. Çünki qrafik verilən qiymətlər düzgün verilməyibdir. Mən özüm sıfırdan qrafikinə qurum. Deməli, burada belə deyək də,
Vərəq açım bir saniyə. Vərəq açıb özümüz qrafiki sıfırdan quraq. Nə demək istədiyimi özünüz bilirsiniz. Deməli, birinci növbədə bu tip suallarda qrafik qurarkən bu funksiyanın qrafikini qurmaq lazımdır. Deməli, C-si sabitdir 4-dür. Təpə nöqtəsinin apsisi və ordinatı tapmaq lazımdır. Təpə nöqtəsinin apsisini tapanda n bərabərdir. -b bölü 2 adi üsuluna əsasən 3 bölü 2 1,5 eləyir. N tapanda 4ac, 4 vur 1 vur 4 çıxılsın b kvadratı, yəni 9. O da bölünsün 4 eləyir. Buradan da 16 çıx 9. 16 çıx 9, 7 bölünsün 4 qiyməti eləmiş oldu. Bu da bizə 1 tam 34, 7, 75 elədi. 1 tam 75 elədi. Tamam. Deməli, bu funksiyanın qrafikini qurmaq istəsək, şərt olaraq göstərək ki, bu qiymət 1,5-dir və bu funksiyanın təpə nöqtəsinin, deməli, ordinatı isə 4ac çıx b kvadratı bölünsün 4a. Bu şəkildə bir funksiyanın burada tapdığımız qiymət mənfi mi olmalıydı? Bir saniyə. Mənimlə suala mən başqa yerdən baxdım. Sualın özündə burada səhv yazılıbdır. X kvadratı çıx 3x deyil. X-in kvadratı çıxılsın 4x üstə gəlinsin 3-dür. Çünki bu şəklində burada 4 kök gəlmədi. Ona görə baxdım ki, funksiya bu şəkildə olmalı. Yine eyni şəkildə bunu silək. Artıq təpə nöqtəsinin apsisini tapaq. Birinci növbədə qrafiki göstərək şərt olaraq. İndi təpə nöqtəsinin apsisini tapaq. N bərabərdir. -b bölü 2a, 4 bölü 2 o da bərabərdir 2. N də bərabər 4ac çıx b kvadratı bölünsün 4a. Yine hər tərəfini 4-ə bölək. Bu da bizə 3 çıx 4 elədi -1. Elədi -1. İndi təpə nöqtəsinin qiymətlərini quranda birinci növbədə ordinatı C-si sabiti 3-dür və buradan da deməli təpə nöqtəsinin apsisi 2, ordinatı isə -1. Və qrafiki bu şəkildə göstərmək istəsək əgər, qrafik belə bir qrafik alınır və bu funksiyada modul olduğuna görə artıq biz aşağıda qalan hissəni simmetrik olaraq yuxarı qatlamalıyıq. Bu funksiyanın aşağıda qalan hissəsi simmetrik olaraq yuxarı qatlanır və artıq aşağıda qalan bu hissə ki var, bu hissə sıradan çıxır. Əgər bu suallarda sizdən deməli 2 kök istəsəydi, a çıxılsın 2,5 qiymətini 0-a və ya bu nöqtənin qiymətinə baxaq. Baxın, bu kəsli nöqtəyə diqqət edək. Kəsli nöqtə isə simmetrik olaraq yuxarı qalxdığına görə yuxarı nöqtəsi 1 olmuş olur. Apsisi 2, ordinatı isə 1 olur. Əgər sizdən 2 kök istəsəydi, a çıxılsın 2,5 qiyməti ya 0-a ya da ki, birdən böyük qiymətlərə bərabər olardı. Əgər sizdən 3 kök olduğunu desəydi, burada a çıxılsın 2,5 qiyməti ta bu təpə nöqtəsinin üzərində olardı. 1 kök, 2 kök və 3 kök gələrdi və burada 3 dənə kök olardı. A çıxılsın 2,5 qiymətdən buradakı 1-ə bərabərləşdirərdiniz və bizim sualımızda isə kökü yoxdur desəydi, a çıxı 2,5-i 0-dan kiçik qəbul edərdiniz, amma bizdə gördüyümüz kimi 4 kök olsun deyə 4 kök olması üçün də 1 kök, 2 kök, 3 kök və 4 kökdür. Yəni diqqət etsəz görərsiniz ki, a çıxılsın 2,5 qiyməti, yəni bu a çıx 2,5 düz xəttidir. Y bərabərdir a çıx 2,5 düz xəttidir. A çıx 2,5 düz xətti 0 ilə 1 arasında olarsa bu doğrudur. A çıx 2,5 düz xətti 0-dan böyük, 1-dən kiçik olarsa bu şərt ödənmiş olur. A da kiçikdir 2,5 və böyük 2,5, o da kiçikdir 3,5. Bu aralıqda ödəyən A-nın yeganə tam qiyməti A-nın 3 qiyməti olur. Bizə tam qiymətlərin sayı soruşulduğuna görə olur cavab 1. Növbəti suala keçək. Əslində bu sualda müəllimlər qrafik indiki halı ilə düz qurulub. Bayaqki bu şəkli ilə deyil, burada 4x üstə gəl 3 yazılanda bu deyilən qrafik düzdür. Fikir verin. Təpə nöqtəsinin apsisi 2-dir, ordinatı isə 1-dir. Artıq bu şəkildə qrafik düzdür. Amma indi sualın özündə qrafik verilməyib bildiyim qədərilə. Ona görə sıfırdan qrafiki özümüz çəkməyi bilməyimiz daha yaxşı. Çox rahat bir sualdır. Nöqtəsi çəkilən toxunma muzara misalı soruşulur.
Yəni biz bilirik ki, bu cür misalı funksiyanın həmin nöqtədəki törəməsi bərabərdir k-ya, o da bərabər tan sayğa. Yəni funksiyanın törəməsini tapsaq əgər, o da 6x çıxılsın 4-dür. 2 nöqtəsindəki törəməsinin qiyməti də bizə 6 vur 2 çıx 4, yəni 8 etmiş olar. Ədəd sual çək. Ədəd sistəsində D sistə fərqi bizdən soruşulur. Yəni 11 həddinin cəmini tapanda 2A1 üstəgəl 10D bölünsün 2. Düşünürüm ki, bu hər biri üçün rahat bir sualdır. O da vurulsun 11 çıxılsın 2A1 üstəgəl 7D bölünsün 2 vur 8, o da bərabərdir 114. Digərində baxanda 2A1 üstəgəl 3D bölünsün 2 vur 4, o da çıxılsın 2A1 üstəgəl 2D bölünsün 2 vurulsun 3, o da bərabərdir 8. İndi burada hər tərəfini 2-yə bölsək, A1 üstəgəl 5D vur 11, o da çıxılsın. Burada 2 və 8 yazsayıb 4 yazaq. 4 vurulsun 2A1 üstəgəl 7D, o da bərabər 114. Digəri də eyni şəkildə hər tərəfi 2-yə böldük. 2 vur A1 üstəgəl 3D, o da çıxılsın. Burada da hər tərəfini 2-yə bölək. A1 üstəgəl D vurulsun 3, o da bərabər 8. İndi bunu həll edək. 11A1 üstəgəl 55D çıx 8A1 üstəgəl, daha doğrusu çıxılsın 28D, o da bərabər 114. 2A1 üstəgəl 6D çıx 3A1 minus 3D, o da bərabər 8. Bunu həll edək. Bu da bizə deməli 11A1 çıx 8A1 3A1 55D çıx 28D deyəsən 27D eləmiş olur. O da bərabər 114. Digərdə eyni şəkildə mənfi A1 üstəgəl 3D bərabər 8. Yəni burada hər tərəfini yuxarıdakı 3-ə bölək. A1 üstəgəl 9D bərabərdir 3 kərə 24 3-ə böldüm 38. Bunları tərəf-tərəfə toplayaq. Bu da bizə 12D bərabərdir 46. D də bərabərdir 46 böl 12. Hesab səhvim əgər olmadısa 23 böl 6. Növbəti suala keçək. Bu sualda xırda bir hesablama səhvimiz var. Səhvimizi göstərmək üçün diqqətli şəkildə baxın. Biz burada fikir verin, hesablama apararkən ihsa gedən zaman burada 2-nin birini yazmağı unutmuşuq. Baxın bu tərəfdə. İndi həlli geri qaytaraq. Saniyə. Bu hissəni silək. Deməli, burada 2 olaraq qeyd edəndə sadəcə burada 4A1 olur. Bir dənə fərqimiz burada yaranır. 4A1-dir. 4A1 əsasən 4A1-dən 3A1-i çıxanda burada müsbət eləyir. Yuxarıda hər tərəfi 3-ə bölmüşdük. A1 üstəgəl 9D bərabərdir 38. Və son bu ikisini tərəf-tərəfə çıxırsınız. Tərəf-tərəfə çıxanda 6D bərabərdir mənfi 30. O da D də bərabərdir 5 alınır. Yəni burada bizim gözümüzdən qaçan nə idi? 2A1 üstəgəl 2D yazmaq əvəzinə burada biz A1 üstəgəl, daha doğrusu burada biz 2A1 üstəgəl 3D yazmaq yerinə A1 üstəgəl 3D yazmışdıq, amma halbuki biz burada 4 dənə xüsusi aparmışdıq. Keçək növbəti suala. Bu suallar üçün bizim maraqlı bir həll yöntəmimiz var. Həndəs hissə təşkilinin 3 müsbət ədəd. Biz birini B qəbul edək, digərini BQ, digərini də BQ kvadratı qəbul edək və bunların cəmi bizə 39 olaraq qeyd olunur və loqaritma 3 əsasından B üstəgəl loqaritma 3 əsasından BQ üstəgəl loqaritma 3 əsasından BQ kvadratı isə 6 olduğu şərtdə verilir. Daha sonra aşağıdakına əsasən loqaritma 3 əsasından B-nin kubu, Q-nin kubu bərabər 6 alınır. Buradan da B-nin kubu, Q-nin kubu isə 3 üstü 6 eləmiş olur. Buradan da BQ də bərabərdir 3-ün kvadratının əslində kubu olduğuna görə belə göstərək birinci.
Bu da bizə BQ bərabər 9 olduğunu deyə bilərik. BQ-nin qiyməti 9 isə əgər, daha sonra gətirib burada yeni yazaq. B üstə gəlsin 9 üstə gəl 9Q bərabərdir 39. B üstə gəl 9Q də bərabərdir 30 elədi. Buradan B-nin qiyməti 30 minus 9Q-dür. B-nin qiyməti 30 minus 9Q qiymətini gətirib burada əvəz edək. Deməli, 30 minus 9Q vurulsun Q, o da bərabərdir 9 olur. 30Q çıxılsın 9Q kvadratı bərabər 9. Hər tərəfini çevirək. 3Q kvadratı minus 10Q üstə gəl 3 bərabərdir 0. 3Q'ya Q yazarıq. Bu da 3'ə 1 olar. Mənfi. Burqlarını ayıranda 3Q minus 1 və Q minus 3 oldu. Bərabərdir 0. Köklərimizin biri 3 olar. Digəri isə 3'də 1 olar. Bizdən kiçik qiymət soruşulur, cavab elədi 3'də 1. Amma bildiyim qədərilə cavab variantlarını dövr ilə göstərilir. 3'də 1 kəsimini biz 9'da 3 yazıb, bunun əslində 0 tam dövrdə 3 olduğunu da deyə bilərik. Növbəti suala keçək. Burada bizə deyir ki, x litir 40% və 30 litir y% məhlul qarşılığı və 40% məhlul alınır. X plus y cəm verilibdir, y minus x soruşulur. Deməli, omega bərabərdir M1 V1 üstə gəl M2 V2 bölünsün. M1 üstə gəl M2 düsturumuz var ki, burada M-lər kütləni V isə faiz ifadə edir. Və deməli, 40% məhlul demək ki, omeganın cavabı 40-dır. X litir 40% üstə gəlinsin 30 litir y% məhlul qarşılığı və kütlələr x litir və 30 litir məxrəcə yazılır. Bu da bərabərdir, yekunda 40% məhlul alınır. Hər tərəf ona böləndə 4x üstə gəl 3y bərabərdir. 4 vurulsun, x üstə gəl 30 eləyir. Bu da bizə 4x üstə gəl 120. Hər tərəfdən 4x'lər gedər. Onda 3y bərabərdir. Hər tərəfdən 4x'lər gedər. 3y bərabərdir 120. Y bərabərdir 40 alınır. Y-nin qiymətini 40 qiyməti gətirib bu tənəkdə yeni yazaq. O da bizə 40 üstə gəl x bərabərdir 60, x də bərabərdir 20 oldu. Bizdən y çıxılsın x, yəni 40 minus 20, bu da bərabərdir 20 soruşulur. Deməli, bu suala baxaq. Bizdə deyir ki, sərnişin avtobusda A məntəqəsinə keçəndə əks istiqamətdə gedən dostunu görür və bir dəqiqə sonra sərnişin avtobusdan düşdü və əks istiqamətdə hərəkət etməyə başladı. Deməli, müəllimlər, burada nəyə diqqət edirsiniz? Bu A məntəqəsi olsun, başlanğıc məntəqə və bu tərəfdən əks istiqamətdə sərnişin ilə avtobusun sürəti birgə hərəkət edir 1 dəqiqə zaman müddətində. Və daha sonra sərnişin avtobusdan düşür və müəyyən bir T zaman müddətində yolda olur. T zaman müddətində yolda olur və eyni zaman müddətində həmçinin digər dostu da yolda olur. Və dostu vurulsun, T çıxılsın 1. Aha. Və bu gedilən yollar bir-birlə bərabər olaraq götürə bilərik. Yəni, sərnişinin getdiyi sürətini qoyduq zamana, dostunun sürətini qoyduq zamana. Burada da sərnişin ilə avtobusun sürətinə birgə 1 olaraq qəbul etdik və qeyd edək ki, sərnişin avtobusun sürəti sərnişin sürətindən 5 dəfə çoxdur. 5 dəfə çoxdur. Sərnişinin sürəti isə dostunun sürətindən 2 dəfə çoxdur. Bunu qeyd edirik şərtdə. Deməli, biz V sərnişin gördüyümüz yerə 2V yazsaq, yəni V dostudur, V dostu yazmayaq. Bunu silək, 2V yazaq. 2V yazsaq, digərinə də buna V yazmış olaq. Təzədən artıq V avtobusun, bunun yenə biz 2V yazdıq axı. Bu da bizə nəyi vermiş oldu? 10V-ni vermiş oldu. Düzdürmü? Eyni şəkildə bu da bizə 2V-ni vermiş oldu. Gətirib qiymətlərimizi yazaq. 2VT çıxılsın, V vurulsun, T çıx 1. O da bərabərdir. 12V vur 1. Yəni 12V də yaza bilərik. Oradan hər tərəfin V-ləri xısa aparsaq, 2T çıxılsın, T. Üstə gəlinsin 1. Çünki hər tərəfi V-lərə böləndə bu da qalır 1. O da bərabərdir 12 olmuş olur. Buradan da T bərabərdir 11 dəqiqə olaraq deyə bilərik artıq. Növbəti suala
Bu sual bizə deyir ki, 20 dənə 12 elədir, 6 dənə 18 elədir, 15 dənə isə 16 elədir var. Birinci növbədə median tapılanda mütləq ədədlərin sıralaması önəmlidir. Yəni kiçikdən böyük düzəlməlidir. 12, daha sonra 16, daha sonra 12, 18 ədədi yazılmalıdır və 12 ədədindən bizə qeyd edirik ki, 20 dənə var. 16 ədədindən bizə qeyd edir ki, 15 dənə var və eyni şəkildə 18 ədədinə qeyd edirik ki, 6 dənə var. Toplam ədədlərin sayına baxsaq, 20, 15 və 6 olmaqla toplam ədədlərin sayı 41 dənədir. 41 dənə olduğuna görə biz bilirik ki, ədədlərin sayı tək saydadırsa əgər, ortada dayanan hədd cüt saydadırsa, ortada dayanan həddin ikisinin toplamının yarısı götürülür və burada tək sayda olduğuna görə toplamda 41 dənə hədd var. 41 dənə hədd olduğuna görə 21-ci hədd bizə medianı vermiş olur. Yəni 20 dənə hədd 12-dirsə, 21-ci hədd artıq nömrəsi 16 olmuş olur. Yəni burada 20 dənə 12-ni düzmüsünüz. Ən sonra 21-ci hədd olaraq ilk gələn 16 nömrəli hədd olmuş olur. Deməli, median da 16 olduğunu deyə bilərik artıq. Ortacağı 12 olan düzgün dördbucaqlı piramidanın yan tilini ortacaq müstəvisə eləməyə gətirdiyi bucağın tangesi. Birinci növbədə piramidanı çəkək tez bir şəkildə. Yan til ortacaq müstəvisə eləməyə gətirdiyi deyəndə, yan til söz deyəndə yadda saxlayın ki, xarici çəkilmiş çevirən radiusu, yan üz deyəndə isə daxili çəkilmiş çevirən radiusundan istifadə olunur. Burada yan til dediyinə görə, yan til ortacaq müstəvi gətirdiyi bucağın tangesi alfasını götürsəm, qarşı kartdə 1K, bitişik kartdə 2K olaraq qeyd edə bilərik. Ortacağın tərəfi 12-dirsə, belə çıxır ki, biz qeyd elədik ki, til deyəndə xarici çəkilmiş çevirən radiusu olur. Bu da xarici çəkilmiş çevirən radiusudur və onun da 2 qatı artıq diaqonalı vermiş olur. Beləliklə, əslində biz 4K-nın 12 kökdə 2 olduğunu deyə bilərik. Kvadratın diaqonalı tərəfinin kök 2 qatıdır axı. K da bərabər 3 kökdə 2. Həzmi tapanda 3-də 1 vurulsun S oturacaq, yəni 12-nin kvadratı vurulsun K-nın qiyməti 3 kökdə 2. Bu da bizə 144 kökdə 2 vermiş oldu. Evet, suala keçək. Düzgün 9 bucaqlıda ADC bucağı bizdən soruşulur. Biz ümumiyyətlə bu cür suallarda mütləq ki, xarici bucağı görə tapın. Xarici bucağın tapılma qaydası 360 bölünsün alfa. O da 360 bölünsün 9, yəni 40-dır. Bir xarici bucağı 40 olan düzgün çox bucağının bir daxili bucağı da təbii ki, artıq 140 dərəcə olduğunu deyə bilərik. Bizdən şərtdə istənilən ADC bucağıdır. Buna diqqət edəsiniz, görürsünüz ki, belə bir fiqura alınır və bu da 140 dərəcədir. Artıq bu iki bucağı da bir-birinə bərabər olaraq qəbul edib 2 alfanın da əslində 80 dərəcə olduğunu, alfanın 40 dərəcə olduğunu deyə bilərik. 4 bucaqlının daxili bucaqlarının cəminə görə tapa bilərik. Diaqonalları 6 və 8 olunur. Bir tərəf üzərində 360 dərəcə fırlanır və alınan cismin tam səthinin sahəsini tapın deyir. Yəni burada nə edirsiniz? Rombu təsvir edək. Və daha sonra bir tərəf ətrafında, tutaq ki, bu tərəfin ətrafında fırlandıraq və fırlanma zamanı məsələn bu şəkildə olan romblardan daha çox alındığını deyə bilərik. Məsələn, eyni rombun birini də bu şəkildə çəkək, daha dəqiq görməyimiz üçün və eyni formada, bu formada da çəkək. Və bu formada romb alınır. Və biz fırlanma zamanı əslində nə deyə bilərik müəllimlər? Əslində deyə biləcəyimiz budur ki, burada, baxın, şəklin düzgün çəkilməsi vacibdir fəza fiqurlarında. Çox önəmli bir fakt. Əslində biz burada deyə bilərikmi ki, yuxarıda bir konusun yan səthi var, yuxarıdakı konusun yan səthi var və eyni şəkildə burada da aşağıda da bir konusun yan səthi var, düzdürmü? Və bir də buradakı silindrin bu yan səthinin sahəsini tapa bilərik artıq. Bu şəkildə hesablama apara bilərsiniz. Amma bunun üçün mütləq ki, bizə nə lazımdır? Radius lazımdır. Və radius tapmaq üçün də bizə rombun hündürlüyü lazımdır. Rombun hündürlüyü üçün də elə bunun özünün içində də göstərmək olar, amma kağıda göstərmək üçün olmaz. Deməli, diaqonallarımız 6 və 8-dir, 3, 3 deyə, 4, 4 deyə qeyd etsək, diaqonallar arasında qalanacaq 90 dərəcə olduğunu biz bilirdik. Buna görə bu tərəf 5 alınır. 5 alınandan sonra 5-ə çəkilən hündürlük 5 vur h, buna h olaraq qeyd edək, bərabərdir. 3 vur 4-dürsə, h da bərabərdir 12 bölünsün 5-dir. Bu sadəcə daxili çəkilən indi bir çevirən radiusunu tapmış olduq. Bizə
bütöv hündürlük lazımdır. Yəni əslində bu tərəfdəki hündürlük həmin baxın bütöv hündürlüyü ifadə edir. Bu da bizə nəyə verər? 12/5-in 2 qatı, yəni 24/5 olduğunu deyə bilərik. Və vəssalam, artıq bu cismin səthinin sahəsini axtarırıqsa, səthinin sahəsini taparkən o da bizə 2πrl, yəni konusların yan səthinin sahəsini tapırıq. 2πrl üstə gəlinsin 2πrh, yəni silindrin yan səthinin sahəsi. Bu da 2π vurulsun, r-in yerində 24/5, doğrudan artıq 5-ə bərabər olduğu bəllidir, rombun tərəfidir. Üstə gəlinsin, bu da eyni şəkildə yazanda, yenə də 2π vurulsun, r-in yerinə 24/5, hündürlük, artıq bu dəfə də hündürlük 5 olduğu bəllidir bizə. Bu qiymətləri hesablayanda bizə 48π üstə gəl, 48π bərabərdir 96π olduğunu deyə bilərik. Növbəti sual keçək. Mən bu sualı izah elədim. Baxdım, video qeyd dayanıbmış. Ona görə bir də təkrar həllimin üzərində gedim. Bir də təkrar silməyim. Burada şərtdə düzaqlı, ortazalı düzaqmış bizə olan bir prizma göstərilib. Prizma çəkdik, daxilinə kürə çəkmişik. Daxilinə çəkilən kürələr haqqında deyə bilərik ki, daxilə çəkilən kürənin radiusu hipotenuz düzaqmış buzağın, bərabər yanlı düzaqmış buzağın katetlərinin cəmindən hipotenuz çıxıb bölürük 2-yə. Və katetlərimiz A-dırsa, hipotenuz A kökdə 2 olur. Gətirib uyğun qiymətləri yenə qoyub, A-nın 4 bölünsün 2 çıx kökdə 2 tapmış olduq. Və burada irrasionalın az deyəndə tərəfin 4 üstə gəlib kökdə 2 olduğunu gördük. Həcmi tapanda ortazanın tərəfləri A və A-dır. Hasillərinin yarısı vurulsun, hündürlük də artıq 4-dür. Çünki daxilə kürə çəkilibsə, kürənin diametri bizə həmin prizmanın hündürlüyü qədərdir. Hündürlük olduğunu demək istəyir. Oradan gətirib həmin hündürlüyə 4 qoyduq. İxtisar aparıb hesablayanda 48 üstə gəl 32 kökdə 2 alınır. 12 nəfər arasında Banu və Həsən var. 3 nəfər təsadüfən seçilir. Seçilənlər arasında Həsənin olması, Banunun olmaması ehtimalını tapın. Deməli, müəllimlər, birinci növbədə mümkün halımıza baxaq ki, toplam 12 nəfərdən 3 seçilməlidir. Bu da hər hansı bir hadisə məlumdur sözü olmadığına görə mütləq üçünü seçmək lazımdır. Və daha sonra bu cür sualda mən həmişə müəllimlərimizə deyirəm ki, qısa şəkildə Həsən olub, Banu olması demək, ikisi olmasın kimi düşünürsünüz. Yerdə qalır 10 nəfər. Yerdə qalan 10 nəfərdən artıq yeni şərti geri dönüb baxırıq ki, Həsən olsun. Həsən olsunsa 3 nəfərdən biri getdi, yerdə qalan 2 nəfərdən 2 nəfər seçilməlidir. Bunu da hesablayanda 10 vur 9 böl 2, o da 12 vur 11 vur 10 bölünsün 6. İxtisar aparanda qalır 44-də 9. Növbəti sualımızı. Deməli, bizə deyir ki, 2 həkim, 2 müəllim, 2 polis, 2 mühəndis dəyirmi masa ətrafında əyləşir. Dəyirmi masa ətrafını göstərək bu şəkildə və deyilən 2 nəfərləri bir qutunun içinə salaq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Toplam 8 nəfər olduğu məlumdur. Mümkün hal olaraq baxanda 8 nəfərin öz arasında yer dəyişməsi biz bilirik ki, dairəvi masa ətrafında 8 minus 1 faktorialdır. Və daha sonra bizə deyir ki, bunlar yanaşı olsun. 2 həkimin yanaşı olması ehtimalı 2 faktorial, 2 müəllim 2 faktorial, 2 polis 2 faktorial, 2 mühəndis 2 faktorial şəklində yer dəyişmə edə bilər. Və daha sonra bizə bu 4 dənə nəfər kimi düşünsək bunu, 4 nəfərin dairəvi masa ətrafında düzülüşü isə 4 çıxılsın 1 faktorial şəklində düzə bilər artıq. Bunu hesablayanda görürsünüz ki, 16 vur 3 faktorial bölünsün 7 faktorial. Bu da bizə 105-də 2 cavabını vermiş olur. Növbəti sual keçir. Diaqonalların nisbəti 4 olan, sahəsi 96 olan, kiçik BD diaqonal ətrafında qatlanmasından alınan ABD və CBD müstəviləri arasındakı bucaq. Yəni, rombu qatlanmış halını birbaşa çəkək. Burada şəklin funksiyası çox böyükdür bu suallarda. Qatlanmış şəkli bu formada təsvir edək və qatlanma zamanı arada qalan bucaq 120 dərəcə olduğu qeyd olunur. 120 dərəcə olduğu qeyd olunur və biz bilirik ki, rombun diaqonalları kəşf nöqtəsindən yarı-yarıya bölünür. Bunu da biz bilirik. Və həmçinin sahə üçün diaqonalların hasilinin yarısı bizə sahəni verir. Çünki diaqonallar arasında qalan bucaq 90 dərəcədir. Buradan x-in kvadratı bərabərdir 16, x də bərabərdir 4 düşür. Yəni, x bərabər 4 olanda belə çıxır ki, kiçik diaqonal 4 vur 3 12-dir.
Böyük diagonal isə 4 vur 4, 16 olduğunu tapmış olduq. Və bu kiçik diagonal qatlandığına görə belə çıxır ki, bunlar böyük diagonalın qanadlarıdır. Böyük diagonal olduğuna görə də 4 vur 4, 16 olduğuna görə buna 8, buna da 8 olduğunu deyə bilərik. 8, 8, 120 dərəcə ilə bərabər yanına 3 bucaq. Bu da 8 kökdə 3. Evet, sual. Ədədin təknatural bölünənlərin sayı 5 olarsa, A-nın kiçik qiymət tapın. Biz bilirik ki, təknatural bölünənlərin sayını tapanda təklərin qüvvətlərini bir vahidə artırırdıq. M üstə gəl 1 bərabərdir 5, M bərabərdir 4. Amma cüt natural bölünənlərin sayını soruşsaydı əgər, ədədi 2-yə bölüb, daha sonra adi şəkildə natural bölünənlərin sayını tapma qaydası ilə natural bölünənlərin sayını tapırdınız. Və yaxud da ki, ümumi natural bölünənlərin sayını tək natural bölünənlərin sayını çıxıb da tapa bilərdiniz. N bərabər 4-dürsə, A da bərabərdir 2 üstündə N və M natural ədədləri daxil olacağına görə N-i ən kiçik halda 1 götürün. M-in də 4 olduğu bəllidirsə, 81 vur 2, o da bərabərdir 162 olar. Evet, sualımıza baxaq. Sinus 6 alfa, kosinus 6 alfa. Bu maraqlı sualdır. Deməli, burada biz nə edə bilərik? Bu kimi sualların demək olar ki, hamısına bu yöntəm ödənir. Sinus üstü 6 alfa, üstə gəl kosinus üstü 6 alfa. Çıxılsın o 1 olan yerə də sinus kvadratı alfa üstə gəl kosinus kvadratı alfa deyə yaza bilərik. Daha sonra digər də eyni olduğu kimi qalsın. Əslində bu hissəni düzəldib sonra yazaq. Burada sinus kvadratı alfa ortaqlıq çıxardaq. Burada da sinus kvadratı alfa çıx 1 olsun. Yuxarı hissədə də biz bunu kub üstündə kvadrat qoyaq. Digərində isə, daha doğrusu kvadratın üstündə kub qoyaq. Digərində eyni şəkildə kvadrat üstündə kub qoyaq. İndi baxın müəllimlər, burada biz bunu düstur şəklində açanda A kvadrat üstə gəl, B kvadratı kimi baxsınız, müxtəsər düsturu ilə sinus kvadratı alfa üstə gəl, kosinus kvadratı alfa və sinus kvadratı alfa üstə gəl, kosinus kvadratı alfanın mötərizə kvadratı, o da çıxılsın. 3 sinus kvadratı alfa, kosinus kvadratı alfa yaza bilərik. Düzdürmü? Yəni bu hissə sırf kub düsturunun açılışı olmuş oldu. Ardınca sığmadır. Çıxılsın sinus kvadratı alfa üstə gəl kosinus kvadratı alfa. Məxrəc hissədə isə biz artıq məxrəci olan yerə də sinus kvadratı alfa vur eynilə əsasən kosinus kvadratı alfa, amma qarşısına mənfisini qoyaraq yaza bilərik. Və sonra artıq qiymətlərimizi yerinə qoyaq. Deməli, sinus kvadratı alfa, kosinus kvadratı alfa ilə 1 qoyaram. Eyni şəkildə buna da 1 qoyaram, buna da 1 qoyaram. Və buna da 1 qiymətini qoyaram artıq. Bunun ehtiyac olmadı ki, əslində. Bunu heç 1 olaraq yazmamıza ehtiyac olmadı. Bu da heç nə. 1 minus, sadə sual oldu. 1 minus sinus kvadratı alfa, kosinus kvadratı alfa. O da çıxılsın 1 bölünsün. Mənfi sinus kvadratı alfa, kosinus kvadratı alfa. Bu da ixtisar gedə qalır 3. Onda bu sualın bu hissəsini dəyişdirək. Çünki əlavə bir bilgiyə ehtiyac yoxdur. Bu hissə bizə 1 verdi. Buna da ehtiyac yoxdur yazmamıza. Onda çıxılsın 1 olaraq yanına qeyd edək. Bölünsün sinus kvadratı alfa, kosinus kvadratı alfa. Sadə sual imiş, bərabər 3 olaraq qeydlədik. Adi kublar düsturu ilə yazanda cavab alınırmış. Mən bunu özüm yazarkən burada bu şəkildə qeyd edib, daha sonra sinus kvadratı alfa ilə bunu da sinus kvadratı alfa üstə gəl kosinus kvadratı alfa yazıb ortaqlıq kimi çıxartmışam, amma ona ehtiyac yoxdur, çünki bunların cəmi onsuz da 1 eləyir. Növbəti sual. Bu sualda da bizə deyir ki, QX bir çoxhədlidirsə əgər, mütləq ki, bu ifadə bunu tam olaraq bölünməlidir. Tam olaraq bölünməlidir deyə x kvadratı çıxılsın 1-in sıfırları, yəni x bərabərdir plus minus 1, bunun kökləri olmalıdır. Gətirib yerinə qoyanda 1 minus 2, üstə gəl a üstə gəl b bərabərdir 0, yəni x yerinə 1 qoydum, bir dəfə də mənfi 1 qoysam, mənfi 1 üstə gəl 2, o da çıxılsın a, o da üstə gəl b bərabərdir 0-dır. Yuxarıdakı tənlikdə a üstə gəl b bərabərdir 1, digərində isə b minus a, b minus a bərabərdir, mənfi 1 olaraq qeyd edilərik. Və buradan tərəf-tərəfə toplasam 2b bərabər 0, b-nin qiyməti 0-dır. A-nın heç tapmamıza ehtiyac yoxdur, çünki bizdən a vur b-ni soruşur. 0 vur a bərabərdir 0. Yəni tapmaq istəsəniz belə sistem tənlikdə tapa bilərsiniz artıq.
Digər suala keçək. Digər sualda -1,9 nöqtəsindən bu çevrədə olan ən qısa məsafə soruşulur. Birinci növbədə çevrənin tənliyini yazmalıyıq. X çıx 4-ün kvadratı üstə gəl, y üstə gəl 3-ün kvadratı. Burada çıx 16, çıx 9, o da üstə gəl 21, bərabərdir 0-dır. Bu da bizə x minus 4-ün mötərizə kvadratı, y üstə gəl 3-ün mötərizə kvadratı bərabərdir 4-ləmiş olur. Yəni mərkəzi koordinatımız 4-ə -3. Radiusun qiyməti isə 2 olduğunu deyə bilərik və sanki sualın şərti olaraq göstərməyə çalışaq. Deməli, sualda istənilən üzrədə bu nöqtədən bu mərkəzdəki olan məsafə bizə bəllidir. Nöqtənin koordinatı -1-ə 9, mərkəzin koordinatı isə 4-ə -3 olduğunu görmüş olduq. 4-ə -3 isə yəni nöqtədən mərkəzdəki olan məsafəni hesablayanda D bərabərdir. 2 nöqtə arasındakı məsafə düsturuna əsasən 4 üstə gəl 1-in kvadratı, o da üstə gəl -3 çıxılsın 9-un kvadratı, yəni 169, oradan da cavab 13 eləyir. Yəni əslində bu məsafənin qiyməti 13 olduğunu tapmış olduq. Radius da 2-dir. Çevrədəki ən qısa məsafə deyəndə bu hissə nəzərdə tutulub. Ən uzaq məsafə desəydi artıq bütövlükdə bu tərəf, yəni 13 üstə gəlinsə 2 olar, 15 olardı. Amma ən qısa məsafə bu hissədir, yəni 11 olmuş oldu. 13-dən 2-ni çıxdıq. Digər sualımıza baxaq. Bu sualda bizdən təyin obası soruşulur. Şərti düşmür, amma sualda bizdən təyin obası soruşulur. Təyin obası dediyinə görə mərkəzdəki ifadə böyük 0-dır, x də kiçikdir 2-dən. 3 plus x-in qiyməti böyükdür, bərabərdir 0, x də böyükdür, bərabərdir -3 və məxrəcdə x plus 1 fərqlidir 0-dan, x də fərqlidir -1-dən. Bu həllər aralığımıza baxanda -3-dən -1-ə birləşmə, -1-dən 2-yə kimi qiymətlər olmuş olur. Ödəyən qiymətlər -3, -2, 0 və 1 qiymətlər ödəndi və bu köklərin toplamı da bizə -6 üstə gəl 1, yəni -5 üstə gəl 1, yəni bizə -4 qiymətini vermiş oldu. Növbəti suala keçək. Demək olar ki, bölmənin ən rahat suallarından biridir. Bu sualda bizə nə deyir? Deməli, bu uzatmanı etsək bu şəkildə. Eyni şəkildə bu uzatmanı da etsək. Edə bilsək əgər. Edəmirik. Biraz şəkli kiçildim. Və eyni şəkildə bu qırıq xətti də uzatsaq. Qarşı bucaqlar bərabər deyə bu da alfadır. Xarici bucaq olduğuna görə bu da 2 alfadır. Çarpazlığa görə, z qaydasına görə bu da alfadır və toplam 3 alfa üstə gəlir 78 bizə 180-i verir. Buradan 3 alfa bərabər 102. Alfa da bərabərdir 34 edir. Alfanın qiyməti 34 isə bizdən nəyi soruşur? Betanı soruşur. Alfa üstə gəlir beta 180D, beta da qalır 180 minus 34, yəni 146 dərəcə. İmtahan haqda təəssüratlarımı bölüşüm ki, maraqlı suallar da var idi, düşündüyünüz suallar da var idi. Yəni, ümid edirəm ki, hər il imtahan ən azı belə səviyyədə keçsə çox yaxşı olar, həm də müəllimlər də daimləşərlər. Hər kəsə uğurlar arzulayıram. Onlayn dərslərimiz avqust ayı üçün və sentyabr ayı üçün qruplarımız aktiv şəkildə qeydiyyat davam edir. Onlayn dərslərimizə qoşulub dərslərimizdən faydalanmaq istəyən müəllimlərimiz 050 778 44 24 nömrəsinə yazıb birbaşa canlı dərs zamanı Google Meet üzərindən keçirilən canlı dərs zamanı dərslərdə iştirak edə bilərlər. Yəni hazır dərslər şəklində də YouTube ilə keçirilmə dərslərimiz hazır canlı dərslərlə Google Meet üzərindən birbaşa mənimlə təmasda olaraqdan dərslər keçilir. Hər kəsə uğurlar, növbəti videolarda görüşək.